həqiqətən də. İlkin çox peşəkar, işinin, sənətinin öhdəsindən yəni yüksək səviyyədə cavabdehlik daşıyan gözəl ifaçımızdır. Təbrik edirəm bizim əzizimizdir, dostumuzdur için. Sizi sevirəm, çox sağ olun, sizi təbrik edirəm. Oğlumun təbriki məni məhv edər. Yəni, hə. Bilirsiniz, həssas məqamlar var da, həssas məqamlar var ki, onu həm xoşbəxt edir, həm kövrəldir, həm qəribə bir hissdir də, yəni bunu necə anlatmaq olar. Bunu ancaq üz cizgilərindən sakit durarsan və səni görərlər. Baxdı, təbii ki, mən keçirəcəm ad günümü, ailəmlə birlikdə olacağım. Və dostlarım var, onlar da gözləyirlər axşam, yəni mənə elə gəlir ki, bu 40 yaş elə 40 gün 40 gecə davam edəcək. Yəni bilmirəm. Yəqin ki, xoşbəxtliyi yaşamaq üçün nələrisə vermişəm ki, bu günləri bunu yaşayıram. Bax belə düşün. Dostlarım gəlib, ən yaxınlarım gəlib. Biz ola bilər ki, kimisə unutmuşam, üzr istəyirəm. Xatirlərini istədiyim adamlar. Bax hamı rahatdır burada, hamı rahatdır. Yəni ki, bir çərçivə qoyulmayıb, bir proqram qurulmayıb burada ki, məsəl üçün, müğənnilər davamlı şəkildə saatda, hansısa saatlarda oxusunlar. Elə deyil. Bugün hamı istirahət eləməyə gəlib, çünki mən özüm istirahət eləmək istəyirəm. Bir balaca konsert verdik, 20 dəqiqə oxuduq, ürəyimi boşaltdım, alqışladılar dostlarım, yanımda oldular. Təbrik edirəm. Sağ ol. Hələ heç kim getməyir, hamı buradadır, hamı əylənir, bizə bir lazımdır. Çox az, 80 nəfər adam çağırmışdı, dəvət eləmişdik. Hamısı da gəldilər, canla başla iştirak elədilər, hələ buradadırlar, hamısı buradadır.